Bu gün İsrailin Akko şəhərinin meri Şimon Lankrinin başçılıq etdiyi nümayəndə heyəti Bakıya səfəri çərçivəsində Azərbaycan Respublikasının dini qurumları işlə dövlət komitəsində olub və qurumun sədri Mübariz Qurbanlı ilə görüşüb. Görüşdə iki ölkə arasındakı əlaqələr və din münasibətləri müzakirə olunub. Komitə sədri Mübariz Qurbanlı bildirib ki, qarşılıqlı səfərlər hər iki ölkənin əlaqələrinə daha da yeni inkişaf qatacaq. Azərbaycan tolerant ölkədir. Təbii ki, bunun əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulub. Bu uğurlu siyasət cənab prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Vurğulanıb ki, yahudilərlə Azərbaycan həmişə müttəfiq kimi çıxış ediblər. İsrailin Akko şəhərinin meri Şimon Lankrin isə öz növbəsində qeyd edib ki, Azərbaycan səfəri tarixi bir hadisədir. Qeyd edib ki, Bakı şəhəri günü-gündən gözəlləşir və inkişaf edir. Vurğulanıb ki, İsraildə Xocalıya ədalət kampaniyası çərçivəsində böyük bir tədbir keçirilib və hər kəs də buna dəstək olub. Daha sonra qarşılıqlı olaraq hədiyyələr təqdim olundu. Qeyd edək ki, qonaq Bakıya səfər çərçivəsində bugün həmçinin Azərbaycan Dillər Universitetinin İsrail və Yaxın Şərq Araşdırmalar Mərkəzi ilə tanış olacaq, eləcə də Azərbaycan Dillər Universitetinin İsrailşünaslıq ixtisasına təhsil alan tələbələrlə görüşəcək. Ceyhun Rasimoğlu, İslam Məmmədov, SES TV.